Beşincimiz son günlər rəqsi ilə hamını heyran edən Hadı Rəcəblidir. Müxtəlif vaxtlarda qıcıq verici açıqlamaları ilə gündəmdən düşməyən deputat Hadı Rəcəblinin küçə təmizləyən qadınlar 3 saat işləyib 300 manat maaş alır, bu ən yaxşı iş yeridir deməsi sosial şəbəkələrdə əməlli başlı etirazla qarşılanmışdı. Mən şəhərdə baxıram, küçə təmizləyən qadınların bir qismi ağızlarını bağlayıblar. Mən onları qınamıram, onların haqqıdır, gizlənirlər ki, görməsinlər, bilməsinlər. 300 manat maaş alır, 3 saat işləyir, ən yaxşı iş yeridir. Bəlkə də elə bu etirazların Hadı Rəcəblidə yaratdığı diskomfort idi ki, o çıxış edərək sosial şəbəkələri ümumiyyətlə bağlamaq təklifini irəli sürmüşdü. Təsəvvür edin, bütün dünyaya bizdə söz azadlığı, ifadə azadlığı var deyərək gecə-gündüz ASTV-də car çəkən deputat sosial şəbəkələri bağlamağı təklif edir. Bunu o, onunla əsaslandırmışdı ki, boşanmaların əsas günahkarı Facebook başda olmaqla bütün sosial şəbəkələrdir. Mıs-mıs deyənə kimi Mustafa dedə, ay Hadı müəllim. Etirazlar qarşısında qalan Hadı müəllim bu sözləri də dilə gətirmişdi. Mən demirəm ki, saytlar, sosial şəbəkələr bağlansın. Ayıbdır. Mənə söyüşlər yazıb təhqir edirsiniz. Axı, mənim nəvəm də oxuyur bu söyüşləri, bu təhqirləri. Olmaz axı. Mən də internetə girib məlumat alıram. Mən orada demişəm ki, təhqir edən ana-bacı söyüşü söyənlərə qarşı hüquqi normalar əsasında tədbir görülməlidir. Amma başlığa götürüb başqa şey qoyublar. Mən boyda kişinin ünvanına söyüş yazırlar. Hadı Rəcəbli 2016-cı ildə Lənkəranda yaşayan bir müəllimi misal gətirək söyləmişdi ki, o müəllimlikdən əlavə daş örür. O günün birinci yarısı müəllimlik edir, nahardan sonra isə gedib daş örür, ustalıq edir. O bunu heç də ayıb hesab etmir. Əgər vətəndaş yaxşı yaşamaq istəyirsə, çox işləməlidir. Əgər bugün müəllim 150-200 manat maaş alır və dolana bilmirsə, o işdən sonra da başqa nə işləsə məşğul olmalıdır, deyə Hadı Rəcəbli bildirib. Hə də Hadı müəllim, biz daş örməliyik. Siz Avropada kürü qonaqlığı verib, şərab al ver etməlisiniz və sonra da Harald's butikində milyonlar xərcləməlisiniz. Əla! Hadı Rəcəblinin Lənkərandakı Palılı Sahil İstirahət Mərkəzində gecələmək 50-80 manat arasındadır. Restoranda yemək və s. xərcləri götürsək, Palılı Sahili heç də ucuz sahil adlandırmaq mümkün deyil. Deputatın yaxınlarının idarəçiliyində olan bu obyektində bir nəfərin günlük xərcləri 100-150 manatı aşır. Deputatın biznes ünvanlarından biri Lənkəranın düz mərkəzində Heydər Əliyev prospektindəki Mayaq otelidir. Yerli milyonçulardan biri üçün tikilən bu binanın sahibi indi Hadı Rəcəblidir. 1920-ci il aprel işğalından sonra milliləşdirilən bu bina uşaq xəstəxanası kimi fəaliyyət göstərir və minlərlə xəstə uşağın gözündə ikinci ev statusunu kazanır. Ta o günə kimi ki, Hadı Rəcəbli bu binanı döndərib edir şəxsi mülkü. Deputat binanın birinci mərtəbəsində Zamin Bank şöbəsini açaraq başlayır Rusiyadan Lənkərana axan pul selinə nəzarət etməyə. Deputat maaşından şikayət edən və qaçqınlara ayrılan müavinətin məbləğini düzgün sayan, piletqanı yandırıb pəncərələri açırlar deyən Hadı Rəcəblinin biznes gəlirlərindən danışsaq günümüzün yarısı gedər. 20 ildir deputat olan Hadı Rəcəbli nə Lənkəranlı sakinlərin yanan barmağını su töküb, nə də rəhbəri olduğu komitə əhalinin sosial həyatında müsbətə doğru bir addım atıb. Əksinə, deputat zaman-zaman insanları alçaldan aşağılayan çıxışları ilə gündəmə gəlib. Onlarla dükanı, hektarlarla torpaq sahələr və s. mülkləri olan Hadı müəllim görəsən bu vəsaitləri 40 illik maaşı ilə toplayıb. Hadı Rəcəblinin rəngarəng fikirlərindən biri də onun həkimlərin tələb etdiyi pula rüşvət yox, şirinlik donu geyindirməsi idi. Bizdə qəbul olunub ki, həkimə bir şirinlik verirlər. Bu həkimə şirinlik vermək rüşvət deyil, gələk bunu rüşvətlə qarışdırmayıb, başqa-başqa şeylər. Qarabağ əhalilərinə verilən imtiyazların əleyhinə olan Hadı Rəcəbli yaşayış minimumu haqqında müzakirələr zamanı səsləndirdiyi 143 manata normal yaşamaq mümkündür deməsi əməlli başlı etirazlarla qarşılandı. Qalmaqalın böyüdüyünü görən Hadı müəllim valı fırladaraq deyib ki, at oba, mən elə söz deməmişəm. Şəhid ailələri ilə görüşən Hadı Rəcəbli yanan odun üzərinə benzin atdı desək yanılmarıq. Yalan vədlərlə insanları aldatmasını isə şəhid vərəsələri özləri dilə gətirdi. Azərbaycanda şəhidlərə qiymət verilmir. Hadı Rəcəbli bir saat söz danışdı. Mən orada bir dənə cümlə tuta bilmədim. Bilmir nə danışır. Özü də bilmir nə danışır. Çünki cəmaatın başını qatır. Cəmaatın başını qatırlar. Xahiş edirəm, tələb eləyək.
Amma vərəsələrdən birinin həqiqəti səsləndirməsi onun ürəyincə heç olmamışdı. Biz deyirsiniz ki, o bu böyük məbləği vermək olmur. Xeyr elədir. Biz varlı dövlətik. Bütün dünya net verilir, qaz verilir. Kim deyir ki, biz çatıq millətik? Biz gözəl dövlətik, gözəl prezidentimiz var, gözəl də Mehriban xanımız var. Biz xahiş edirik, Mehriban xanıma. Qulaq asın mənə. Əsər anasın, əsər ailələr, haqqın qorusun. Kim deyir ki, 2000 nə qədər çox puldur? Zamanat 11 mini yox, 20 mini qoyur cibdən, kafedə xəşir. Sən adama göstərsən, sən qolun üzrə göstərsən.